Nə desəm sənə azdır. Zirvədəki qarımsan. Məhəbbət bağçasında ən ləzzətli barımsan. Allaha şükr edirəm. Nə yaxşı ki, varımsan. Günəş ola bilmərəm. Günəş aya həsrətdir. Mən bir dan ulduzuyam. Zülmətdə yol göstərən səmadakı ayımsan. Valla, düzün deyirəm. Cənnətdən bir payımsan. Deyirlər sevgi yoxdur. Bunu eşq şərabını dadmayanlar söylüyor. Əsl eşqin özüsən. Ay günün görən gözüsən. Qızlarının dirəyi, Leylamızın ürəyi, ailənin köməyi. Heç vaxt dərd görməyəsən. Ürəkdə sözüm çoxdur. Qoy heç kəs inciməsin. Ürəkdən gələn sözlər söyləyirəm. Bəs niyə? Səbəb sənin ad günün. İstəyirəm ay Rıza, səni həmişə belə şən və gülərüz görək. Allah səni pis gözdən, pis nəzərdən saxlasın. Şaqraq şəlalələr tək, qoy gür səsin çağlasın. Ürəyimdə arzular sonsuzdur, tükənməzdir. Hamısını demirəm. Çünki səni yoraram. Burada bir nöqtə deyil, üçlü nöqtə qoyuram. Niyə? Çünki Rızamın hələ bir 60 da Allahımdan ömrü var. Ona görə bu şeirin hələ neçə ardı var.